Gözlərimiz gördüyünüz bu Leningrad tipli binada orta mərtəbədə mənzil satılır, kupçalı. Videonun sona qədər izləyin, bütün məlumatlar video daxilində qeyd olunacaq. Sağ olun. Hörmətli müştərilərimiz, daxil olduq mənzilimizə. Bura mənzilimizin giriş hissəsidir. Koridor hissəsi. Bina 5 mərtəbədən ibarətdir. Mənzil 4-cü mərtəbədə yerləşir. Qeyd etdiyim kimi kupçalıdır. Tam təmirlidir. Bura yataq otağı. 2 otağa düzəlmə mənzildir. Leningrad tipli, Leningrad layihəsi. Burada yerləşir qonaq otağı və mətbəxi. Xırdalan şəhərindədir. Mərkəz isə də 2 nömrəli, 9 nömrəli məktəbin yanında. Qiymət 66.500 manatdır. Cüzi endirim nəzərdə tutulub. Əmlakçının telefon nömrəsi ilə əlaqə saxlayın. Gəlin, baxın. Biz sizə də salonuz yerləşir.